dövrlərdə əsasən də gənclər arasında maliyyə piramidası oynayan insanların sayı artmaqdadır. Bəziləri boyunları külli miqdarda vəsait qoyaraq qazanc əldə edə biləcəklərini ümid edirlər. Lakin əllərində olan vəsaitlərini də itirəcəklərini düşünmürlər. Bir çoxları hətta öz yaxın ətrafını da bu oyunlara yönləndirir. Belə olan halda insanlar kütləvi dələduzluğa məruz qalırlar. Son aylar ölkənin virtual məkanında, xüsusən sosial şəbəkələrdə onlayn piramida dələduzluq sxemi əsasında yatırım saytı adı altında fəaliyyət göstərən bir çox maliyyə piramidalarında vətəndaşların pul vəsaitlərinin ələ keçirildiyi barədə polis orqanlarına şikayətlər daxil olur. Daxil olan hər müraciətə həssaslıqla yanaşılaraq, polis əməkdaşları tərəfindən həmin şəxslərin məsuliyyətə cəlb olunmaları istiqamətində əməliyyat texniki tədbirlər həyata keçirilir. Vətəndaşlarımızı onlayn platformalarda qarşılaşdıqları və heç bir iqtisadi əsası olmayan piramida dələduzluq sxemlərini təşkil edən şəxslərə, həmçinin yatırım adı altında şişirdilmiş qazanc vəd edən tətbiqlərə inanmamağa çağırırıq. Xeyirli bir şey deyil də, yəni qumardan gələn pul. Yəni, bərəkəsiz olar. Qazanc oyununda ümumiyyətlə qazananla itirən olmur. Bir qazanan olur, o da oyunların sahibi. Yəni, boş-boş söhbətlər damısı. Kimin ki, o dərin düşüncəsi yoxdur. Gedib öz pulunu yalına hədər yerlərə xərcləyir. Sonra da pulu batandan sonra heyfsənir. Gənclər də pulun çox olmağına meyillik var. Yəni, hamı özündə pulun daha çox olmağına, çoxlu pul istəyə edirlər. Orada da ki, işləmək yerinə belə asan yollara əl atırlar. İnsanları aldadırlar. Yəni, bizim insanlardakı pul qazanmaqdan ötürü pul qoyur ki, pulu uçsun. Prosta o deyil də, yəni. Sırf pul barədə, maddiyyət barədə. Yəni, demək olar ki, o işlə məşğul olanların çoxu da belə 18-20 yaşlı uşaqlardır. Yanlış vədlər, böyük qazanclar və bu kimi şeylər necə başlasan, daha çox aldatma falan qurmacadan ibarət belədim. Siz özünüz nə vaxtsa bu oyunlardan oynamışsınız mı? Çox az. Ümumiyyətlə, bu qumar oyunlarında heç qazanan olmuyub. İslamda da, dinimizdə də var ki, bu haramdır. Mən şəxsən oynamıram, heç kimə də məsləhət görmürəm dostlarıma ki, oynasın. Atam da bu işə ciddi şəkildə nəzarət edir, çox pis baxır da qoymur.